Azərbaycanın, Özbəkistanın xalq artisti Gülyana Məmmədovanın doğum gününü qeyd edirik. Bu özəl gündə bacı təbrikindən gözəl nə ola bilər? Gülüm güldən incəsən, var mı xəbərin? Dostlar da gəldi, əlində güllər, dilində ən gözəl sözlər. Səni milyonlar sevər, heç birisi mən olmaz. Sürprizlər heyran etdi, hədiyyələr sevindirdi. Hələ uzaqdan göstərdi. Söhbət yaşdan gedirsə, demək xatirələr də biraz kövrəkdi. Çalış bu dünyada yaxşı ömür sür, mən özüm də bax, beləcə yaşadım. Xalq artisti Gülyana Məmmədovanın yubileyinə özəl... Mənim həzin qamazım sana Gülyana, ad günüm mübarək. Bax havası, bazar günü. Ağza girə bildim. 17.15-də, Xəzərdə.